durmadan vulkan püskürür. Yandırır, dağıdır, veyran eyləyir. Daxilim elə bir təlatümdədir. Nə kimsə eşidir, nə kimsə görür. Əzazil alovun zalım dişləri qıcanır üstümə, od vurur, didir. Yorğun vücudumu piran eyləyir. Artıq düşünmürəm, xatırlamıram. Bu qədər əzabın, dərdin içində necəyəm, nəçiyəm, kiməm, nəyəm mən? Tüstünün, dumanın içindəyəm mən. Sarsılmış taleyim isyan eyləyir. Taqətsiz tükənmiş yumruğu ilə fələyin amansız üstünə vurur. Odlu qamçısıyla qan içən fələk, acımaq bilmədən zalımca bərk-bərk heysiz bədənimin dizinə vurur. Qopur bir fırtına, qopur qasırğa, sanki göy yarılır üstümə çökür. Cismimin içində ruhum inləyir, körpə uşaq kimi boynunu bükür. Ağlayır, sızlayır, hey, hönkür-hönkür. Bu qədər fəryadın, dərdin içindən doğulur bətnimdən ümid dünyaya. Baxmayır bu boyda haraya, haya. Bu ümid balaca, köhnə libaslı, saçları pərişan qızcığaz oldu. Lal dinməz dayandı, baxdı bir anlıq, gördü ki, hər tərəf zülmət, qaranlıq. Önündə çox uzun, tükənməz yoldu. Ateşin, alovun, odun içində ağ çiçək sataşdı qızın gözünə. Təbəssüm həkk oldu qorxmuş üzünə. Sürətlə üz tutdu çiçəyə sarı. Düşündü bir anlıq, duruxdu biraz. Görəsən kim demiş bu ağ çiçəyə, bu zərif çiçəyə, duymaq çiçəyə, xaraba, boş qalmış düzəngahda bit. Od, alov içində, sitəm, ahda bit. Anladı sonunda. Anladı sonunda, xəyala daldı. Bəlkə də sevincdən gözləri doldu. Çıldı, süzüldü dodaqlarından. Kədərin içində bir damla ümid. Kədərin içində bir